Koronavirüse karşı 95% efektifliği subuta yetirilen peyvent hazırlayan alim Uğur Şahin dermanın tezliklə tətbiqinə başlanabiləcəyini deyib. Biqaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, alim peyvəndin yaşlı insanlar üçün xüsusilə əhəmiyyətli olduğuna diqqət çəkib. Hər şey qaydasında gedərsə, dekabr ayının ikinci yarısında dermanın kütləvi istehsalı təsdiq ediləcək və beləliklə yeni ildən əvvəl paylamağa başlayabiləcəyik. Ancaq bu heç bir problem çıxmazsa mümkün ola bilər. Peyvəndin yaşlılar üzərində də müsbət təsirlərə malik olması isə xüsusilə sevindiricidir.